saatin yenilenen məlumatları ASTV Xəbərin 16 buraxılışında hər vaxtınız xeyir. Buraxılışımızın xülasəsi ilə tanış olaq. Prezident İlham Əliyev Gürcüstanın baş nazirinin müavini, İqtisadiyyat və Davamlı İnkişaf naziri Livan Davidaşvilini və Birləşmiş Ərəb Əmirliklərinin Sənaye və Qabaqçıl Texnologiyalar naziri Abu Dhabi Milli Neft Şirkətinin idarə edici direktoru, Birləşmiş Ərəb Əmirliklərinin iqlim dəyişikliyi üzrə xüsusi nümayəndəsi Mastar Şirkətinin sədri Sultan Əhməd Əl-Caberi qəbul etdi. ABŞ-Brüssel görüşünü alqışlayır. Sülhə nail olmaq üçün Azərbaycan və Ermənistana kömək etməyə hazırıq. Türkiyəli məktəblilərin Qarabağa səfəri yekunlaşdı. Dövlət İmtihan Mərkəzi peşəkar mühasib təşkilatları ilə əməkdaşlığa başladı. Zelenski Rusiya Müdafiə Nazirliyinin hədələrinə cavab verdi. Qərb Ukraynaya 60 min tank əleyhinə raket yolladı. Çin, Azərbaycan üzərindən Avropaya yeni qatar marşrutu istifadəyə verdi. Prezident İlham Əliyev bugün Gürcüstanın baş nazirinin müavini, İqtisadiyyat və Davamlı İnkişaf naziri Livan Davidaşvilini qəbul edib. Dövlətimizin başçısı Azərbaycan-Gürcüstan əlaqələrinin geniş gündəliyə malik olduğunu qeyd edərək, həm ikitərəfli, həm də çoxtərəfli formatda əldə olunmuş razılıqların uğurla həyata keçirildiyini bildirdi və bu baxımdan ilk növbədə ölkələrimizin icra etdiyi birgə nəqliyyat və enerji layihələrinin önəmini vurguladı. Prezident İlham Əliyev Azərbaycanla Gürcüstan arasında yük daşımalarının həcminin, mövcud olan infrastrukturun buraxılış qabiliyyətinin artırılmasının zərurliyini qeyd etdi və bunun üçün yaxşı əsasın yaradıldığını bildirdi. Dövlətimizin başçısı eyni zamanda ticarət dövriyyəsinin artımından məmnunluğunu ifadə edərək, onun həcminin daha da çoxaldılması perspektivlərinin müəyyənləşdirilməsinin vacibliyini qeyd etdi. Ölkələrimiz arasında sıx əlaqələrin mövcudluğunu vurğulayan Gürcüstanın baş nazirinin müavini, İqtisadiyyat və Davamlı İnkişaf naziri Livan Davidaşvili bütün sahələrdə, o cümlədən iqtisadi sferada əlaqələrin uğurla inkişaf etdiyini bildirdi. Ölkələrimiz arasında həyata keçirilən enerji və nəqliyyat layihələrinin həm regional, həm də qlobal əhəmiyyətini qeyd etdi. Qonaq eyni zamanda ticarət dövriyyəsinin artırılması üçün də böyük potensialın mövcud olduğunu bildirdi. Görüşdə kənd təsərrüfatı və iqtisadiyyatın digər sahələrində birgə layihələrin həyata keçirilməsi, Azərbaycan-Gürcüstan iqtisadi əməkdaşlığının hər iki ölkənin iqtisadi inkişafında vacib rolu qeyd edildi. Bugün Prezident İlham Əliyev Birləşmiş Ərəb Əmirliklərinin Sənaye və Qabaqçıl Texnologiyalar Naziri, Abu Dhabi Milli Neft Şirkətinin İdarə Edici Direktoru, Birləşmiş Ərəb Əmirliklərinin İqlim Dəyişikliyi üzrə xüsusi nümayəndəsi Mastar Şirkətinin sədri Sultan Əhməd Əl-Caberi qəbul edib. Dövlətimizin başçısı ölkələrimiz arasında əlaqələrin siyasi, iqtisadi, investisiya qoyuluşu və digər sahələrdə uğurla inkişaf etdiyini bildirdi. Prezident İlham Əliyev bu yaxınlarda Əbu Dabinin vəliəhdi Birləşmiş Ərəb Əmirlikləri Silahlı Qüvvələrinin Ali Baş Komandanının müavini Məhəmməd bin Zayed Əl-Nahyanla telefon danışığını xatırladaraq, həmin söhbət zamanı əməkdaşlığımızın daha da genişləndirilməsi üçün birgə səylərin artırılmasının vacibliyinin qeyd olunduğunu bildirdi. Bu ilin mart ayında Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkəti tərəfindən Azərbaycanda inşa ediləcək 230 meqavat gücündə Qaradağ Günəş Elektrik Stansiyasının təməl qoyma mərasimini xatırladan dövlətimizin başçısı həmin layihənin gələn ilin sonuna yaxın işə düşəcəyinə ümidvarlığını ifadə etdi. Prezident İlham Əliyev bu layihənin icrasını qarşılıqlı maraqların və imkanların təmin edilməsinin yaxşı nümunəsi kimi dəyərləndirdi. Dövlətimizin başçısı bildirdi ki, ölkələrimiz arasında siyasi əlaqələrin yüksək səviyyədə olduğu nəzərə alınaraq, birgə müəssisələrin yaradılması, investisiya imkanlarının müəyyənləşdirilməsi və digər müxtəlif layihələrdə iştirakın da daxil olduğu gələcək birgə iqtisadi gündəliyin reallaşdırılması, mövcud potensialın maksimum dərəcədə təmin edilməsi işinə xidmət edə bilər. Prezident İlham Əliyev Sultan Əhməd Əl-Cabirin ölkəmizə səfərinin uğurlu və səmərəli keçəcəyinə ümidvar olduğunu dedi. Xoş sözlərə görə minnətdarlığını bildirən qonaq, Birləşmiş Ərəb Əmirliklərinin vitse-prezidenti və baş naziri Dubayın əmri Məhəmməd bin Rəşid Əl-Maktumun və Əbu Dabinin vəliəhdi Birləşmiş Ərəb Əmirlikləri Silahlı Qüvvələrinin Ali Baş Komandanının müavini Məhəmməd bin Zayed Əl-Nahyanın salamlarını və xoş arzularını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara və xoş arzulara görə minnətdarlığını bildirdi.
Onun da salamlarını Məhəmməd bin Rəşid Əl-Maktuma və Məhəmməd bin Zayed Əl-Nahyana çatdırmağı xahiş etdi. Qonaq vurğuladı ki, Məhəmməd bin Zayed Əl-Nahyan ölkələrimiz arasında münasibətlərdə əldə edilmiş inkişafı yüksək qiymətləndirir, bu əlaqələrin önəmini xüsusi olaraq qeyd edir və tərəfdaşlığımızın daha da gücləndirilməsi əzmindədir. Biz Cənubi Qafqaz regionu üçün dinç, demokratik və firavan gələcəyin təşviqinə sadiq qalırıq. Sülhə nail olmaq üçün Azərbaycan və Ermənistana kömək etməyə hazırıq. Bu fikirləri Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Ned Price jurnalistlər üçün keçirdiyi briefingdə deyib. O qeyd edib ki, ABŞ aprelin 6-sında Brüsseldə Ermənistan və Azərbaycan rəhbərləri arasında görüşü, o cümlədən sülh danışıqlarına hazırlığın müsbət dinamikası və sərhədlərin delimitasiyası üzrə iki tərəfli komissiyanın formalaşdırılmasını alqışlayıb. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken'in Brüssel görüşündən bir gün əvvəl aprelin 5-də iki liderlə danışıqlar zamanı vurğuladığı kimi biz Ermənistan və Azərbaycan arasında gələcək sülh danışıqlarının təşviqinə davam edirik deyə Price bildirib. Türkiyənin Kastamonu şəhərinin Quzey Kənd İbtidai Məktəbinin 4-cü sinif şagirdlərinin Qarabağa səfəri yekunlaşıb. Türkiyəli məktəblilər və onların müəllimləri, valideynləri Füzuli və Şuşada olublar. Qonaqlar Şuşanın tarixi məkanları ilə tanış olub, burada bir gecə keçiriblər. Məktəblilər səfəri böyük təəssüratla başa vurublar. Öğrencilerimiz 5 günlük süre içerisinde Azerbaycan'ı tanıma fırsatı buldular. Azerbaycan'ın kültürünü, savaştan alınan yerlerin ziyaretini gerçekleştirdiler. Bunun mutluluğuyla, huzuruyla doluyuz. Herkese ayrı ayrı teşekkür ediyoruz. Öğrencilerimiz buradan gittiklerinde bunları arkadaşlarına anlatacaklar, okullarında anlatacaklar. Kardeş ülke Azerbaycan'ın kardeşliğini, ülkemizin kardeşliğini daha da pekiştirecekler. Milli Məclisin növbəti plenar iclası keçirilib. İclasda gündəliyə daxil edilən 14 məsələ müzakirə olunub. Milli Məclisin növbəti plenar iclası cari məsələlərin müzakirəsi ilə başladı. Azərbaycan və Ermənistan parlamentləri arası komissiyasının yaradılması təklif edildi. Bildirildi ki, Ermənistan gələcəyini düşünərək mütləq sülh müqaviləsi imzalamalıdır. Son 200 ildə nəhayət ki, bir erməni rəhbəri ortaya çıxıb və rəsmi şəkildə etiraf edir ki, Qarabağ Azərbaycanın torpağıdır. Azərbaycan və Türkiyə ilə münasibəti bərpa etməsək, Ermənistan yaşaya bilməyəcəkdir. Parlamentin komissiyasının yaradılmasına ehtiyac var. Erməni parlamenti ilə bu istiqamətdə işimizi gücləndirməliyik. İclasda təhsil kreditlərinin illik faiz dərəcəsinin endirilməsi də təklif olundu. Sosial xarakterli təhsil kreditləri üçün 1%, standart kreditlər üçün isə 6%-dən 3%-ə endirilməsini təklif edirəm. Ailə üzvünə, adam başına 200 manatdan aşağı olan ehtiyac meyarını məcmusa əsas meyar götürülsün, kənddə və şəhərdə yaşamasından asılı olmayaraq, kimin gəlirləri həmin 200 manatdan aşağıdırsa, onlara da təhsil kreditləri verilsin. Sonra gündəlikdəki məsələlər müzakirə olundu. Media üçün dövlət rüsumunun 10 dəfə azaldılmasına dair layihə 3-cü oxunuşda təsdiqləndi. Dəyişikliyə əsasən dövlət rüsumunun məbləği 10 dəfə azaldılaraq 50.000 manatdan 5.000 manata endirildi. Hərbi qulluqçuların ildə bir dəfədən az olmayaraq icbari narkoloji müayinədən keçirilməsini nəzərdə tutan layihə də 2-ci oxunuşda qəbul olundu. Lisensiyalar və icazələr, dövlət əmlakının özəlləşdirilməsi, antinihsar fəaliyyəti, yeyinti məhsulları, dövlət sirri haqqında və Cinayət Prosessual Məcələsində dəyişikliyi haqqında qanun layihələri də müzakirələrdən sonra qəbul edildi. Sabir Bilalov, Elçin Tağıyev, Zahir Hüseynov, AzTV Xəbər. Bugün görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın xatirə günüdür. O yaddaşlarda gözəl alim, qayğı keç insan, ləyaqətli ziyalı, sədaqətli ömür gün yoldaşı, gözəl ana kimi əbədiləşib. Görkəmli ictimai və dövlət xadimi, xalqımızın böyük oğlu Əziz Əliyevin ailəsində dünyaya göz açıb. Atasının ömür yolu onun üçün əsl həyat məktəbi olub. Zərifə Əliyeva müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, bütün mənalı ömrünü vətənin və xalqının tərəqqisinə həsr edən dahi şəxsiyyət. İmummilli lider Heydər Əliyevin vəfalı ömür gün yoldaşı, sədaqətli dostu və etibarlı silahdaşı, ona mənəvi dayaq arxa olub.
Akademik Zərifə Əliyevanın tədqiqatları, alim kimi qazandığı böyük uğurlar Azərbaycan tibb elminin tarixində xüsusi mərhələ təşkil edir. Görkəmli akademik gözün zədələnməsinin öyrənilməsi və profilaktikası sahəsində bir sıra orijinal kəşflərinə görə SSRİ Tibb Elmləri Akademiyasının akademik Averbax adına mükafatına layiq görülüb. O, keçmiş SSRİ-də bu mükafatı alan ilk qadın alim idi. Akademik Zərifə Əliyeva həm də görkəmli ictimai xadim idi. O, keçmiş SSRİ Sülhü Müdafiə Komitəsinin üzvü, Azərbaycan Sülhü Müdafiə Komitəsi sədrinin müavini, İmum İttifaq Bilik Cəmiyyəti İdarə Heyətinin, İmum İttifaq Oftalmoloqlar Elmi Cəmiyyəti Rəyasət Heyətinin üzvü olub. Əməkdar elm xadimi fəxri adına layiq görülüb. Şəkidə Müharibə, Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının təşəbbüsü ilə Nəsillərin Görüşü adlı zona konferansı keçirilib. Konferansda dövlətin veteranlara, müharibəlilərinə, vətənin müdafiəsində bu və ya digər dərəcədə iştirak edən şəxslərə xüsusi diqqət və qayğı göstərildiyi qeyd olunub. Lakin təəssüf hissi ilə bildirilib ki, bəzi şəxslər müharibə iştirakçısı statusundan süni şəkildə istifadə etməyə çalışır. Dövlət qurumlarına təzyiq göstərməyə cəhd edir. Əsassız iddia və tələblər səsləndirməklə qazi adına yaraşmayan əməllərə imza atırlar. Həmin şəxslər hüquqi əsası olmayan tələblər irəli sürməkdən çəkinməyə çağırılıb. Prezident Administrasiyasının qeyri-hökumət təşkilatları ilə iş və kommunikasiya şöbəsinin sektor müdiri Vüsal Quliyev bildirib ki, veteranlar müharibədə olduğu kimi bu sahədə də aktiv olmalı, milli maraqların, dövlətin və dövlətçiliyin keşiyində dayanmalıdırlar. Konfransın ikinci hissəsi aktiv diskussiya şəraitində davam edib. Çıxış edən qazilər dövlətin həssas təbəqə ilə bağlı sosial siyasətini, şəhid ailələri, veteran və müharibə əlillərinə göstərdiyi qayğını yüksək qiymətləndiriblər. Məqsəd hərbi vətənpərvərliyi cəmiyyət arasında gücləndirilməsidir. Sonra veteranlara göstərilən diqqət qayğının səviyyəsinin öyrənilməsidir. Onlara lazımı köməkliklərin göstərilməsidir əsas məsələlərdən biri. Və onların xidmətlərini bir daha Azərbaycan ictimaiyyətinə, dünya ictimaiyyətinə çatdırılması məqsədi qarşımıza qoymuşuq. Heydər Əliyev adına Bakı Neft Emalı Zavodu may ayında işini bərpa edəcək. Bu barədə Sokar Downstream şirkətinin baş direktorunun müavini Neft Emalı Zavodunu modernizasiya və yenidən qurma layihəsinin direktoru Emil Alxaslı bildirib. Təmir işlərinin 50 gün ərzində həyata keçirilməsi planlaşdırılıb. Qeyd edək ki, aprelin 4-dən etibarən zavod əsaslı təmirə dayandırılıb. Təmir işləri nəticəsində Avro 5 standartlarına cavab verən dizel və benzin istehsalı təmin olunacaq. Emil Alxaslı onu da qeyd edib ki, bu müddət ərzində ölkənin müvafiq mühərrik yanacaqları ilə fasiləsiz təmin olunması ilə bağlı SOKAR tərəfindən lazımi tədbirlər görülüb. Dizel, kerosin yanacaq təminatı daxili istehsal hesabına təmin olunacaq və ehtiyatlar hesabına. Benzin tələbatının təmin olunması müəyyən qədər Azərneftiyyə arasında yerləşən qurğuların istismarı hal-hazırda davam edir. Onlar hesabına, bir qismi isə idxal hesabına təmin olunacaq və müvafiq razılaşmalar hökumət orqanları ilə əldə olunub. Fevral ayından başlayaraq idxal əməliyyatları həyata keçirilir. Bir həcm məhsul artıq gətirilib. Ehtiyatlardadır və mütəmadi olaraq ölkə tələbatı üçün göndərilir. May ayının sonuna qədər də idxal əməliyyatları davam edərək zavod istismara verilənə qədər benzin tələbatında heç bir problem görünmür. Dövlət İmtahan Mərkəzi maliyyə və mühasibatlıq sahəsindəki tədris mərkəzləri peşəkar mühasib təşkilatları ilə əməkdaşlığa başlayıb. Məqsəd imtahanların məzmunu, strukturunun təkmilləşdirilməsi və təbliğatı, maliyyə, mühasibat və vergi uçotu sahəsindəki yenilikləri ictimaiyyətə çatdırmaqdır. Dövlət İmtahan Mərkəzi Maliyyə Nazirliyi yanında Maliyyə Elm Tədris Mərkəzi, İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin Tədris Mərkəzi, Azərbaycan Professional Maliyyə Menecerlər Assosiasiyası, Azərbaycan Mühasiblər və Risk Peşəkarlar Assosiasiyası və Gənc Mühasiblər İctimai Birliyi arasında anlaşma memorandumu imzalanıb. Sənəd Ali Təhsil müəssisələrinin maliyyə və mühasibat uçotu ixtisasları üzrə fən proqramları, imtahanlarda istifadə olunan tapşırıqların hazırlanması və təlimlərin təşkili istiqamətləri üzrə əməkdaşlığı nəzərdə tutur. Memorandumun əsas məqsədlərindən biri mühasibatlığın mühasibatlıq sahəsində olan inkişafın davamı olmasıdır. Bundan başqa şəffaflığın artırılması, yəni imtahanların keçirilərkən şəffaflığın artırılması, bank testimizin zənginləşməsi, təbliğatın, yəni düzgün
aparılması ki, iştirakçıların sayı çoxalsın, bu sahəyə daha da maraq artsın. Ədliyyət Nazirliyi tərəfindən qadın və yetkinlik yaşına çatmayan məhkumlar üçün Bakıda yeni inşa olunan penitensiar müəssisələrdə mediatur təşkil olunub. Müəssisələrdə nümunəvi şərait yaradılıb, istirahət, psixoloq, ibadət otaqları ayrılıb, məhbusların faydalı işlə məşğul olmaları üçün istehsalat sahələri təşkil edilib. Burada zəruri ədəbiyyatla təchiz olunmuş kitabxana, oxu zalı və kompüter otağı da var. Bildirilib ki, dövlət başçısının tapşırıqlarına uyğun olaraq ölkədə ədliyyə sistemi müasirləşdirilir, penitensiar xidmətinin fəaliyyəti təkmilləşdirilir. Məhkumların hüquqlarının qorunması, saxlanma şəraitinin tibbi və digər təminatlarının yaxşılaşdırılması istiqamətində tədbirlər görülür. Bugün Kənd Təsərrüfatı Nazirliyinə məxsus Agroservis Açıq Səhmdar Cəmiyyətinin Qobustan Heyvandarlıq Nümayiş Kompleksində ilk dəfə Qarabağın cins atları hərrac yolu ilə satışa çıxarılıb. Hərrac iştirakçılarına 3 Qarabağ atı, Sahil, Zilahar və Sultan təklif edilib. Onlara müvafiq olaraq 5, 7 və 30 min manat qiymət qoyulub. Ətraflı əməkdaşımız Ayşəm Rüstəmova danışacaq. Açıq hərrac yolu ilə satışa çıxarılmış 3 Qarabağ atından biri ilkin qiymətindən 10% baha satıldı. Bu, 5000 manat qiymətlə hərraca təklif edilib 5500-ə satılan 4 yaşlı Sahildi. Qarabağ atlarının ilk sərgi satış aksiyonu başa çatdı, uğurla başa çatdığını düşünürük. Həm prosesi izləmək üçün, bir qonaq qismində izləmək üçün çox salim müraciətlər var idi, həm də iştirakçılar tərəfindən çox salim müraciətlər var idi və o iştirakçıların bir qismi bugünkü aksiyonda iştirak elədilər. 6 biz nəzərdə tutmuşduq, 6 at bura gətirilibdi Qobustan Heyvanlarlıq Nümayiş Mərkəzində və onlardan ilkin olaraq 3-ü hərrac yolundan satışa çıxarıldı və onların 2 at, özünüzdə siz də izlədiniz, 2 at start qiymətindən baha qiymətə, iştirakçılar tərəfindən müəyyən olmuş qiymətə satıldı. Kürən Qızılı sahili Tərtər rayonundan olan fermer aldı. Mən çox şadım ki, bugün Qarabağ atlarının birində sahibi biz olduq. Bu bizim çoxdan arzumuz idi. İnşallah təsərrüfatda digər atlarla bərabər Qarabağ sortatında təsərrüfatımızda olacağını inşallah yaxın günlərdə görəcəyik. Bugünkü hərracda 7000 manata satışa çıxarılmış Zilahar atı 7500 manata alıcı tapdı. Sürəti saatda 55-57 kilometrə çatan Qarabağ atını yeni sahibi Bakıda saxlayacaq. Zilahar atı da sırf Qarabağ atı olduğu üçün maraq yarandı, gördüm, elanı gördüm, belə bir tədbirin olduğunu gördüm və təşrif buydum, şükür Allah da əldə elədim. Saxlayacağım, bəsləyəcəm, sevəcəm. Bugün hərraca çıxarılmış və 30 min manata təklif olunan Sultan atı isə satılmadı. Qarabağ atları xarici görünüşlər rənginə görə bir-birinə bənzəsə də bəzi xüsusiyyətlərinə görə kəskin fərqlənir və elə qiymətləri də buna görə hesablanır. Məsələn, bundan əvvəlki atlar 5500-ə 7000-dən yuxarı satılsa da Sultan adlanan bu at 30 mindən qiyməti başlayır və buna səbəb onun çıxır qabiliyyətinin qaçmağının çox sürətli olmasıdır və bu xüsusiyyətləri atı daha dəyərli və qiymətli edir. Azərbaycanda Qarabağ atlarının satışı ilə bağlı hərraclar mütəmadi keçiriləcək və gələcəkdə dilboz atları da satışa çıxarılacaq. Ayşəm Rüstəmova, Urfan Əliyev, AzTV Xəbər. Davam edirik. Mənzil İnşaatı Dövlət Agentliyinin Yasamal Yaşayış Kompleksinin ikinci mərhələsində 442 mənzilin martın 30-unda güzəşlə satışı prosesi yerinə yetirilərkən kənardan müxtəlif şəxslər tərəfindən xüsusi kompüter proqram təminatlarından istifadə edilməklə mənzillərin seçiminə müdaxilə halları müşahidə olunub. Bu məsələnin araşdırılması üçün aidiyyatı üzrə Dövlət Təhlükəsizliyi Xidmətinə müraciət edilib. Dövlət Təhlükəsizliyi Xidmətindən verilən məlumata görə ilkin araşdırmalar aparılaraq faktla bağlı Cinayət Məcəlləsinin qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən kompüter sistemi və məlumatlandırma təkrar qanunsuz müdaxilə maddələri ilə cinayət işi başlanılıb. Onlar Mənzil İnşaatı Dövlət Agentliyinin güzəşli mənzil informasiya sisteminə daxil olmaq, oradakı məlumatları dəyişmək hüququ olmadan maddi maraq zəminində şəxslərin güzəşli şərtlərlə mənzil almağını təmin etmək məqsədi ilə xüsusi kompüter proqram təminatları hazırlayıb və ya uyğunlaşdırıblar. Martın 30-unda güzəşli mənzil informasiya sistemində kompüter məlumatlarını qəsdən təkrar dəyişdirib qanunsuz müdaxilə ediblər. Bu hərəkətlərlə onlar hüquqi olan vətəndaşların ümumi və bərabər əsaslarla güzəşli mənzil əldə etmək imkanını məhdudlaşdırmaqla və dövlət orqanlarının normal fəaliyyətinə mani olmaqla əhəmiyyətli zərbə vurublar, zərər vurublar. Həmin şəxslər təqsirləndirilən şəxs kimi cinayət məsuliyyətinə cəlb olunublar. Cinayət işi üzrə araşdırmalar davam edir.
Ukraynada yaşayan böhran nəticəsində Moldova ərazisinə keçən Ukraynalı məcburi köçkünlərin ehtiyaclarının qarşılanması məqsədilə Azərbaycandan dərman vasitələrindən ibarət humanitar yardım yola salınıb. Məbləği 1 milyon 700 min manatdan çox olan 29 tonluq humanitar yardım sayıcə üçüncüdür. Xatırladaq ki, Ukraynadakı vəziyyətlə əlaqədar ölkə rəhbərliyinin tapşırığı ilə bu ilin 27 fevral və 12 mart tarixlərində Azərbaycan Ukraynaya dərman vasitələri, tibbi cihaz və avadanlıq, eləcə də ərzaq məhsullarından ibarət 520 tona yaxın humanitar yardım göndərib. Hərbi əməliyyatlarla bağlı əziyyət çəkən Ukrayna vətəndaşlarına yardım məqsədi ilə, Ukrayna dövlətinə yardım məqsədi ilə artıq bugün üçüncü dəfədir ki, yardım göndərir. Bu dəfəki yardımımızda tibbi ləvazimatlar və dərman vasitələridir. Müharibədə əziyyət çəkən vətəndaşlara hansı ülkədə asılı olmamasına, asılı olmayaraq dövlətimiz daim dəstək verməyə çalışır və bu yardımlar da ehtiyac olacağı təqdirdə davamlı şəkildə həyata keçiriləcək. Müharibə ilə əlaqədar 100 mindən çox Ukraynalı qaçqın müvəqqəti olaraq Moldova ərazisinə yerləşdirilib. Bu çətin günlərdə Moldovadakı Ukraynalı qaçqınlara göstərdiyi humanitar yardıma görə Azərbaycan dövlətinə Prezident İlham Əliyevə təşəkkürümü bildirirəm. Ukraynada müharibənin 51-ci günüdür. Rusiyanın Kiyevi vurmaq hədələrinə Ukraynadan cavab gəlib. Bu arada Ukrayna kəşfiyyatında artıq əcnəbilər də işləyə biləcəklər. Ukrayna Prezidenti Volodymyr Zelenski Rusiya Müdafiə Nazirliyinin Kiyevin mümkün atəşə tutulması hədələrinə cavab verib. BBC-yə müsahibəsində Ukrayna lideri bildirib ki, bütün təhdidlər ciddi şəkildə qəbul edilir, çünki onlar mümkün insan itkisi ilə bağlıdır. Biz Rusiya Federasiyasının heç bir hədəsindən qorxmuruq. Bundan belə Rusiya Federasiyasının bizi təhdid edən bütün addımlarına cavab verməliyik, deyə Zelenski bildirib. Qeyd edək ki, Rusiyanın Müdafiə Naziri Ukrayna Silahlı Qüvvələrinin Rusiya ərazisinə hər hansı hücum və ya təxribatlar törədəcəyi təqdirdə Kiyevdə obyektlərə raket zərbələri endiriləcəyini bəyan edib. Bu arada Ukrayna Ali Radası hərbi vəziyyət dövründə əcnəbilərə və vətəndaşlığı olmayan şəxslərə Ukrayna Müdafiə Nazirliyinin kəşfiyyat orqanlarında işləməyə icazə verib. Deputatların mütləq əksəriyyəti kəşfiyyat haqqında qanuna təklif edilən dəyişikliklərin lehinə səs verib. Bundan əvvəl ölkədə kəşfiyyat orqanının əməkdaşından Ukrayna vətəndaşlığı tələb olunurdu. Amerika Birləşmiş Ştatları və digər qərb ölkələri artıq Ukraynaya 60 min tank əleyhinə raket və 25 zenit raket kompleksi tədarük edib. Bu barədə Bloomberg agentliyi Amerika Birləşmiş Ştatları ordusunun Birləşmiş Qərargah Rəisləri Komitəsinə istinadən məlumat yayıb. Qərbin Rusiyayla müharibədə Ukraynaya hərbi yardımı daha da genişləndirmək planları fonunda Bloomberg Amerika və müttəfiq ölkələrdə silah arsenallarının tükənməsi təhlükəsinin yarandığını vurğulayıb. Xavər Əliyeva, Alidə Fərhadqızı, ASTV Xəbər. Və hazırda biz Ukrayna ilə bağlantı yaradırıq. Əməkdaşımız Amal Alışarlı Kiyevdən bizimlə birbaşa bağlantıdadır. Hər vaxtınız xeyir. Amal, necədir vəziyyət bu dəqiqələrdə? Salam Lalə, hər vaxtınız xeyir. Ukraynada Rusiya ordusunun irimiqyaslı hücumlarına müqavimətin 51-ci günü yaşanır. Hazırda hərbi vəziyyətin gərgin olduğu bölgələr ölkənin Rusiya ilə sərhəd boyu nöqtələridir. Donbasda döyüş əməliyyatları davam edir. Ümumiyyətlə, Ukrayna Müdafiə Nazirliyinin son açıqlamasına görə Rusiya hərbi birləşmələrinin mövqelərinin olduğu Xarkov, Donetsk, Luqansk, Zaporojye və Xerson vilayətlərinin tamamındakı təmas nöqtələrində aktiv döyüş əməliyyatları aparılır. Tərəflərin həm hərbi texnika baxımından, həm də canlı qüvvə cəhətdən qarşılıqlı itkiləri var. Günün əsas xəbərlərindən biri Ukrayna dövlətinin açıqlaması oldu. Prezidentin imzası ilə Ukrayna Milli Müdafiə Şurası uzun mənzilli raketlərin təkmilləşdirilməsi proqramının 2031-ci ilə qədər uzadıldığını açıqladı. Bildirilir ki, bu proqrama Ukrayna istehsalı olan Neptun və Olha kimi iri kaliberli raketlərin təkmilləşdirilməsi də daxildir. Məqsəd Ukrayna ordusunun döyüş imkanlarını genişləndirməkdir. Əsirlərin mübadiləsi baş tutdu. Bu artıq dördüncü dəfə həyata keçirilən addımdır. Rusiya və Ukrayna tərəfləri qarşılıqlı şəkildə 30-a yaxın hərbçini mübadilə edə bildilər. Təxliyə də bugün 9 istiqamətdə həyata keçirilir. Mülki əhali Zaporojye vilayətinin Rusiya nəzarətində olan bölgələrindən vilayət mərkəzinə şəxsi avtomobilləri ilə də hərəkət edə bilərlər. Ancaq
Donetsk ve Lugansk'dan nəzərdə tutulan təxliyələr yaşıl dəhlizlər vasitəsilə avtobus kolonları ilə həyata keçiriləcək. Bir digər xəbər də Kiyevdə uzun müddət sonra paytaxtda eşidilən həyəcan siqnalı səsi oldu. Mövzu ilə bağlı hələ ki konkret bir rəsmi açıqlama yoxdur, ancaq hərbi ekspertlərin bir məsələdə ortaq fikri var ki, paytaxt üçün xüsusilə Belarus üzərindən hava hücumu təhlükəsi hələ də qalmaqdadır. Bu saat üçün çatdıra biləcəklərim bunlardır Lalə. Buyur, söz səndədir. Təşəkkür edirik. Amal, xatırladaq ki, bizimlə birbaşa bağlantıda Kiyevdən xüsusi müxbirimiz Amal Alışarlı idi. Çin Azərbaycan üzərindən Avropaya yeni qatar marşrutu istifadəyə verib. Marşrut Xəzər dənizi və Azərbaycandan keçməklə Avropaya yeni dəmir yolu ilə yük daşıma xidməti həyata keçirəcək. Çinin Şansi vilayətinin Sian şəhərindən başlayan marşrut dəmir yolu və bərələr vasitəsilə Qazaxıstan, Xəzər dənizi, Azərbaycan, Gürcüstan və Qara dənizdən keçməklə Rumıniyanın Konstansiya limanına, oradan isə Macarıstan, Slovakiya, Çexiyadan keçərək Almaniyanın nəqliyyat qovşağı olan Mannheim şəhərinə də uzanır. Təxminən 11.300 km uzunluğu olan bu marşrut üzrə idman qurğuları və tekstil məhsulları yüklənmiş 42 konteynerdən ibarət ilk qatar aprelin 13-də Siyandakı beynəlxalq yük limanından yola çıxıb. Bu Çin ilə Avropa arasında yüklərin daşınması üçün 2020-ci ilin dekabrında Bakı-Tbilisi-Qars xətti vasitəsilə istifadəyə verilmiş Türkiyə-Çin dəmir yolu əlaqəsinin ardından bir neçə beynəlxalq logistika şirkəti ilə birgə yaradılan növbəti Çin-Avropa marşrutudur. Şimal xəttinə alternativ olan bu marşrut yerli və xarici ticarət və logistika şirkətləri üçün yeni imkanlar açacaq. Marşrutun üzərindəki ölkələrdən və bölgələrdən əvvəllər Çin, Avropa yük qatarları nadir hallarda keçirdi. İndi bu xətt yerli və xarici müəssisələri yeni beynəlxalq bazarlara çıxaracaq. Yeni dəmir yolu marşrutunun açılması daşımaların səmərəliyini artırır və müəssisələrin nəqliyyat xərclərini azaldır. Bu xətt hazırki vəziyyətdə logistika şirkətlərinə ixracı sabitləşdirmək üçün daha bir alternativ yaradır. Yeni layihə göstərir ki, Çin ilə Avropa arasında yüklərin daşınmasında Azərbaycanın nəqliyyat logistika imkanlarından istifadə gündən günə artır. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Çin. Bir neçə dəqiqədən sonra həmkarım Nailə Babayevanın təqdimatında çıxışa doğru verilişini izləyəcəksiniz. Nəzərdən qaçırmayın. Mən isə sizinlə sağollaşıram hadisələrin inkişafını. Bizimlə ASTV xəbərlə izləyin. Görüşək.